Salam dəyərli şagirdlər. Bugünkü mövzumuz natural ədədlər mövzusunun 3-cü bölməsi, natural ədədlərin bölmə əlamətləri, qalıqlı bölmə mövzusu izahına baxacağıq. Gəlin başlayaq ilk sualdan. Deyil, ədədi 17-yə böldükdə natıq qismətdə 3, qalıqda 16 alınır. 1-ci sualın həlli belədir. Ədədi a götürəyik. a-nı 17-yə böldükdə natıq qismətdə 3, qalıqda 16 alınırsa, a nəyə bərabər olacaq? 17-nin 3 vurub üzərinə 16 gələcəyik. <coughs> Bu da eləyəcəyəm. 13 cavıranda 51, 51 üzərinə gələnsin 16, 67. Növbəti sualımız 3-cü suala baxaq. Dir ədədlərdən hansı 18-ə bölünür? 18-ə bölmə əlamətini xatırlayaq. Ədəd ən zamanda 2-yə və 9-a bölünməlidir. 2-yə bölünməsi üçün ə, sonu cüt ədədlər olmalıdır. Burada əgər tək varsa, tək çıxar. A variantı təkdir. B D variantı təkdir. Qalanları B C yə cüt ədəddir. 2-yə baxdıq. Gəlin keçək 9-a bölünməsinə. 9-a bölünmə də ədədin rəqəmlərinin cəmidir. Gəlin B bəndini yoxlayaq. B bəndində 74374. Rəqəmlərini toplayaq B variantının. Deməli burada 7 + 4 = 11, 11 üzərinə gəlsin 3, 14, 14-ün də üzərinə 7. 21 21-in üstə 4 gələndə 9-a bölünmür. Gəlin baxaq C bəndinə. C bəndində 4 + 7 11, 11 + 7 18, 18-in üstə 9 gələndə bəli. C bəndində olacaq burada. Növbəti sual 5-ci suala baxaq. Deyir ədədi 8-ə bölsə qalıq hansı ola bilməz? Yaddımıza saxlayaq ki, 5-i böl, 8-ə bölünəndə qalıq ümumiyyətlə hər hansı bir ədədə böləndə bölünə, qalıq həmin ədəddə və həmin ədəddən böyük ola bilməz. Yəni burada 9 olmayacaq. Sonra növbəti sual 7-yə baxırıq. Belə bir hasil verib, üzərinə gəlirs 14. Deyir ədədin 18-ə bölünməsini soruşur bizdən. Nə edəcəyik burada? Niyətə saxlamaq lazımdır ki, Ə, ədədimiz 1 2 3 yəni və vəsailə 10-a qədər gəlir də, düzdür? Bura qədər olan ədədin 18-ə bölünüb bölünməyinə baxacağıq. 18-in vuruqları 2 var, 2 vur 9-dur və ya 3 6-dır. Burada da 2 var. 9 burada da var. Yəni ən azından 2 2-yə ehtiyacıdır, 9 9-a bölünür. 1-dən 10-a qədər bu rəqəm 18-ə bölünür, çünki vuruqları ona bölünür. Yəni hasil bədədə bölünürsə, yerdə qalacaq 14. 14-ün özü elə qalıq olacaq. Əgər 14 qalıq olmasa, yəni daha böyük rəqəm olsa, 18-ə bölüb qalığı tapa bilərik. 14 18-dən kiçik olduğuna görə qalıq ola bilər. Burda cavab olacaq E variantı. 7-ci sualda E bəndi. Növbəti sual 8-ə gəlin keçəy. 8-ci sualda nə deyir bizə? Diye 4A5 B7 ədədi -də 3-ə tam bölünür. Çəb bölmə əlaməti nədir? Ədədin rəqəmlərinin cəmi. Yəni 4/5, 9/9/7, 16/nAB. /AB. Burada ə, deməli ədəd ola bilməz soruşursa, ola bilməzləri baxacağıq, ta? Deməli, 14, 16-nın üstünə gəlsək 9-u neçə elyər? Elə 25 elyər də, amma 25 bölünmür. 16-nın 8-i gələr də, amma 18 bölünər. 16/8 20 dörd bölünlər 11 gəlsəm 27 17 gəlsəm 33 bu da bölünlər elə variant olacaq. Növbəti sual baxırıq. E, deməli 9-da eynidir, de, 10-cuya baxırıq. 10-cu da deyir ədədlərdən 2-yə və 5-ə bölünənin göstərini. Yadda saxlamaq lazımdır 2-yə və 5-ə bölündən ədəd sonu 0-la bitən ədəddir. O da A variantı. 13-cü suala baxaq. Deyir x-i yeni hansı ədəddə qoydusa, bu ədəd 9-a bölünür. 9-a bölünməsi üçün dedik ki, rəqəmlərin cəmi toplamaq lazımdır. 5 + 3 + 8 + 6 + 3. Bu dəyər neçə? 5 -də + 3 = 8, 8 + 16, 16 + 6 = 22, 22 + 5. 25-in üstəmən elə dədə gəlməliyəm ki, fikri verim, burada 2 dənə x var. 9-a bölünsün. O da D variantlarda bir-bircə gəlsə Sonra 13-cü suala baxıram. 13-cü sualda deyir ki, a ədədini 10-a böldükdə qalıqda c, naton qismətində isə qalıqda neçə alınır? 8 alınır. Həmin ədədi 5-ə bölüb alın naton qisməti tapın. Burda a = 10c üzərinə gələnsin 8. İndi 10c + 8-i 5-ə bölürəm. Yadda saxlayın ki, 10c-ni 5-ə bölüb 10c-də 5-in hissəvə yerləşdiyini tapmaq lazımdır. O deyir 2C dəfə 2C vur 5 eləyəcək 10C. 8 8-də 5-ə böləndə 1 dəfə yeləşir. Qalığı 3 qalır. Natıqam qismətini soruşursa cavab 2C üstəgəl 1 olacaq. 13-də cavab D variantı. 14-cü suala gəlin baxaq. 14-cü sualda bizə deyir ki, a-nı 8-ə böləndə qalıqda 7 alınır. Bunu yerinə çox rahat alınması üçün rəqəm qoyub heç özümüzü incitməyək. 8-ə bölündükdə qalıqda 7 alınan ədəd 15-dir. Anı 15, An 15 götürəyik. 2-ni vuraram 15-ə, üstünə bircələrəm, elə yer 31. 31-i 8-ə bölüb alınan qalığı taparam. 31 8-ə böləndə qalıq 7 düşəcək. Növbəti misalımıza keçək. Növbəti sual baxaq 17-ci suala, 17-ci suala. Deyir ki, altı rəqəmli ədədinə 6-ya bölüb dlər. A-nın qiymətlərini soruşur. 6 rəqəmli ədəd budur. 6-ya bölmə əlaməti, 6-ya bölünürsə, deməli eyni zamanda bu ədəd 2-yə və 3-ə bölünəcək, 2-yə və 3-ə bölünəcək. 2-yə bölməsi üçün a ola bilər, nə cüt ədədlər 0, 2, 4, 6, 8. 3-ə bölməsi üçün ədədin rəqəmlərinin cəmini toplayacağıq. 735, 508, 771, 886-nın cəmi 14. İndi 14-ün isə mən neçə gəlsəm bunlardan 3-ə bölnər. 0 gəlsəm bölünmür. 2 gəlsəm yox. 4 gələrəm, 8 18 eləyər. Bir də 14-ün üstünə 8 gəlsəm neçə eləyər? 14-ü 22, 22 elədi. 22-yə mə bölünməs. Bir dəqiqə, burada nəysə mən nəbil yaddan çıxartdım. Nəysə düz demədim. Qobidə baxım. 2-yə bölməsin sonu 0, 2, 4, 6, 8 olmalıdır. Aha. Rəqəmləri toplayıb 7310 12 13. Amma mən səhv hesablamışam. 6-nəcə gəlmədi üstünə? Bir dəqiqə. Yenə səhv hesabladım. Aha. Deməli, bir də hesablayım. 10 12 13 19 eləyir. 19. 19-un üzərinə gələcəm. 19-un üzərinə. 0 gəlmərəm, çünki bölünməz. 2 gələrəm. Aha. 2 gələrəm. Bir də 6 olacaq da. 16 yox, 6 yox, 8. 19 8 27 eləyir. 19-u 8-ə yələrim 27 bölünür. 2 gələndə 21 eləyəcək. Bir də 8 gələrəm. İçindən 8 olur da. A-nın ala biləcəyi qiymətlərin soruşulur. 2-nin üstünə 8 gəlsəm eləyər 10. Hə, bu da cavab ona eləyəcək. Növbəti sualımıza baxaq. 18. Hər sual tipindən evin, ayıb-bünə mütləq baxacağıq. Deyir N-in hansı qiymətlərində bu ədədi 3-ə bölünür? 3-ə bölməsi üçün ədədin rəqəmləri olacaq. Gəlin hesablayaq. 7 + 1 3, 3 7 + 1 8 8 + 2 10 14. 14-ün üstən baxaq görə hansı gəlsəm A bəndi deyil. 14-ün isə bircələrəm 15 B maddinə baxıram. Baxın. 14-ün isə 4 18, 14-ün isə 7 deyim 21. Bəli B variantı ö deyir. B variantı olacaq burada. Növbəti sual 19. Baxın bu tipi sualları necə işləyirik? 19-da deyir ki Hasilinin 7-yə bölməsən alınan qalığı tapın. Hasilinin 7-yə bölməsindən alınan qalığını soruşur. Belə suallarda son iki rəqəmni bölüb yoxlamaq lazımdır və qalığın üzərində iş görürük. Bu ədədin son iki rəqəmi 76-dır. Baxın, 76-nı böləcəyik 7-yə qalığı tapacam, olacaq o da 6. 6. Sonra buradan 73-dən qalıq olacaq 3. Nöqtədə vurma işarəsi var deyəni 6-nı 3-ə vuraram, eləyər 18. Baxın, 18 qalıq ola bilməz. Yəni aldığım ədədi, yəni 18-i 7-yə bölərəm və qalığı saxlayaram. O da 2 dəfə qalıqda 4 düşəcək. Baxın, bu formada olacaq B variantı. Növbəti sualımız 21-ə baxırıq. 21-ci sualda bu da həqiqətən sual dəqiqətən deyir ki 7x 23y ədədi 5-ə bölünəndə qalıqda 4 alınır. Baxın nə deyəcək? 5-ə bölünəndə qalıqda 4 alınırsa, bu ədəd deməli sonu ümumiyyətlə 5-ə bölünürsə, yəni sonu 0 və 5 ola bilər. Qalıqda 4 alınırsa, 0-ınsa 4 gələrəm, y4 olar ya da 9 olar. 9 olar. Yəni y bu ikisindən biri olar. Sonra deyək ki, bu ədəd 18-ə bölünür. 18-ə bölmə əlaməti 2-yə və 9-a bölünməlidir civə 9-a bölmə əlaməti neçəyə bölmə əlamətinə baxaq. Ədəd son rəqəmi cüt olmalıdır. Onda 9 olmaz. Burdan belə çıxıq y mütləq 4-dür. Baxın, y-i tapdım. Deməli mənim ədədim 7x23 arxada 4 olacaq. İndi 9-a bölmə əlamətinə baxıram. 9-a bölmə əlaməti rəqəmlərinin cəmidir. Toplayıb x tapacağam. 7 + 2 + 3 + 4. Bu nə edir? Deməli 7829 gəl 907 gələrəm 16. 16-nın sensə gəlsəm 2 gəlsəm eləyərdik 18, düzdür? Ximiz 2 olacaq. Ximiz 2, yimiz də 4-dür. Bu ədədlərin hasilinin soruşulur, də olacaq 8. Bir dəqiqə 2*4=8 eləyir. Yox, nə yox, neçəyə bax? Hə 20-yə baxırdıq. Eyni sualda 21-də 22. Rəqəm fərqi var. 21-də cavab 8-də variantı. Sonra növbəti sual 23-ə baxaq. 23-cü sualda deyir 3-ə qalıqsız bölünən ədədləri 12-yə böləndə alınabilən müxtəlif qalıqları soruşur. Alına bilən müxtəlif qalıqlar. 3-ə qalıqsız bölünən ədədləri 12-yə böləndən, yəni 12-yə böləndikdə alınan bilən ədədlər təbii ki 12-dən sonra olan ədədlərdir. Məsələn 13-ü götürəy. Təbii burada 12-nin 12-yə bölünənə qalıq düşmür. 12-dən sonra 3-ə bölünən ədədlər hansıdır? 15-dir, 18-dir, 21-dir, 24-dür, ha? maksimum belə gedəcək. Sonra yenə də ardıcıl gedir. Am bizdən müxtəlif qalıqlar soruşur. 12-nin 12 üçə və onunsa qalıq qalmır. Burda 12-yə bölsəm qalığı 3 taparam. Qalıq 3dür. Burdan taparam 6, 6 olar. Burdan neçə olar? 9 olar. 9. Burdan yenə də qalıq düşməyəcək tam önündədir. Sonra yenə də ardıcıl gedir də 3, 6, 9. Yəni Müxtəlif qalıqlar bunlardır. Başqa qalıq alınması deyilir ki, 369 olacaq. Bunları da cəmləyib cavabı tapacağıq. Bunların cəmini soruşur. O da olacaq 18 d-əndir. Belə. 25-ci suala baxırıq. 25-ci sual növbəti sualımız. Deyir AB ədədini, AB ədədini BA-ya böləndə natamam qismətə 1 vahidi alınır, qalıqda isə 36 alınır. E, bu tipli sualları ümid et burda yataq saxlamaq lazımdır. Nəyi? ə bölünən hər zaman qalıqdan böyükdür. Bunu fikir, buna fikrə verəcəyik. Gəlin yəni, ümumi qaydasını yazaq. Yəni nə yazacağıq? Baxın A B-ni bölüb lər nəyə? B a-ya. Alınıb na, vahid, yəni 1, qalığı 36. Burdan A B-yə bərabərdir. B-yəni 1-ə vuraram eləyər elə B a üzerinə gəlsin 36. Bir də yazaram ki, nə yazaram? Bölünən, yəni BA 36-dan mütləq ki, böyük olmalıdır. Əsas şərt budur. Baxın, bu şərtə fikir verməsəm, misal, səhv alınacaq. Bunun da həll etmək çox asandır. AB-ni açaram, B-ni açaram. Onla üzərinə gələnsin B = 10B üzərinə gələnsin A ^ 36. 10-dan a, a çıxaram, elə yar 9a, 10B-dən B çıxaram 9B ^ 36. Hər tərəfini 9-a bölərəm a də bə, b = 5^4. Burada baxın b-yə qiymətlər verdikcə a-nı tapacağam. Amma yenə də deyirəm bu yuxarıdaşı bu şərt var ara b-yə böyük 36 fikir verəcəm. B-ni yenə yəni, 1 qoysam a5 olar 15 36-dan böyük deyil. B-yə 3 versəm, 3 versəm a olacaq 7. -di. Yəni 37, 37 36-dan böyük olar. Deməli b-yə 4 versəm a olacaq 8. B-yə 5 versəm A olacaq 9. B-yə 6 versəm A olacaq 10. 10 rəqəm deyil də, maksimum 1 və 9 olur. 1-dən 9-a kimi ola bilər. Yəni bunlar olacaq. Nə olacaq? 7, 8, 9. Toplayaq bunları. 9-un üstə 8 gələrəm, 17. 17-nin üstə 7 gələrəm, eliyər 24. A-nın cəminin, A-nın ala biləcəyi qiymətlərin cəminin soruşurdu. Burda cavab 24 olacaq. 24. Bu sualı yazdıq, 25-ci sualdır. A variantı olacaq burda. Növbəti sual 26. 26-nın gəlin sizə şifa deyim. Deyir, həm 2-yə, həm 7-yə bölünən 2-yə gəlmini neçə ədəd var? 2-yə, 7-yə bölünən ədəd 14-dür. Mən nə edirəm? Yəni içə əgəmli ədədlər ən sonuncu 99-da 99-u 14-ə bölərəm, o da 7 tam düşərdə, 7 dəfə tam düşəcək. Də. Yəni 7 dənə 14-ə -də bölünən ədəd var. Sonra növbəti sual gəlin 28-ə baxaq. Bu sual da bayaqçı sualdan eynidir. 4-ə bölünsün qalığı soruşur. Axırıncı rəqəmə baxıram. Baxın 19-u 4-ə bölərəm, neçə düşər? Qalığı soruşuram. Düşər deməli 3. Düzdür, buradan 3 elyər. Qalığı 3 olar. 74-dən qalıq 2 çıxar. 72 4-ə bölünürdü, orada 2 qalacaq. Arada vurma var, 3 2-yə vururam, 6 eləyirəm. Sonra 6-nın kvadratı yüksəldərəm, nəyidir? kvadrat var. Eləyirəm 36. 36-nın üstünə 3 gəlib 4-ə bölərəm. Qutardı getdi. 39 4-ə bölsəm qalıqda eləyəcək neçə? 3 eləyə də qalıq burda. Bu qədər asan. Yəni ancaq qalığın üzərində iş görürəm. Vurma var deyənə vurdum. Kvadratə yüksəltmə var deyənə və hesablayıb axırda cavabı 3 tapırıq. Növbəti sual 30-cu -um sualdır. AB ədədini bölüblər 9-a, qalıqda 5 alınır. Bunun da yerinə rəqəm qoymaq olar. Ədədin rəqəmlərinin cəmindən istifadə edə bilərlər. Amma ən asan üsulla deyirəm də e, necə tuta bilərik? Tutaq ki 14. 14-ü 9-a bölsəm. 14-ü 9-a bölsəm. Qalıq 5 alınar da. <laughs> yəni AB-nin əvəzi mən 19 götürə bilərəm. indi mənə deyicə ABC ədədi 9-a tam bölünür. C-ni tap. AB-miz 14. indi 14-ünsə neçə gəlsəm, baxın neçə gəlsəm 9-a tam bölünə? 9-a bölməsi üçün ədədin rəqəmlərini toplayacağam. 1-in üstünə 4 gələrdən 5, 5-in də üstünə 4 gəlsəm 9 eləyər, yəni 9-a bölünə. C-miz 4 olacaq. Yəni başqa rəqəmlər də qoysam, onsuz da rəqəmlərin cəmindən istifadə edəcəyisə 4 olur burada. Sonra növbəti misal 32-yə baxırıq. 32. 32-də deyir ki, x/y 8-dir. Qalıq 3-dür. y/z 5-dir, qalığı 6-dır. 5-dir, qalığı 6-dır. X-in sonuncu rəqəmi soruşulur. Burdan gəlin e, X tapaq. 8y^3. Burdan y tapaq. 5z+6. Burda nə edəcəyik? Y-i baxın, y-nin əvəzinə bax bu ifadənin yerinə yazacağam. 5z+6. X = 8 vurulsun y-nin əvəzinə 5z+6 yazıram. 6 5z Bu z-di yazım, z-im ki yaxşıdır. z^ 6^3 yazdım. Baxın bu səsimi deyəcəyəm. Y-nin əvəzinə 5z^6 yazdım. Qrup açıb sadələşdirirəm. 8i 5ə bölərəm 40z + 8 də 6. 40 8 + 3. 40z + 48 ilə 3-ü toplayırıq, eləyər 51. 51 Mənə ximiz bu oldu da x = 48 * 51. İndi mən z-in yerinə nə qoysam da, 1 qoysam da, 2 qoysam da, 3 qoysam, fikirləşirəm ki, hər zaman sonuncu rəqəm 1 olacaq. Nəyə görə? Çünki z-i mən 0-a vururam axı. 0-ın üstünə nə gəlsəm öz eləyir. Bu da sonuncu rəqəm 1 olacaq. Növbəti sualımıza keçid edirik. 32-yə baxdıq, 33-ə baxaq. Deyil, m-in 7-yə bölünsə qalıqda 6 alınırsa, m-i 3 -də götürərəm də. Yəni yeni rəqəm qoyub çox rahatlıqla hesablayaram. Heç özümə zəhmət vermirəm. 7-yə bölündükdə qalıq 13 alınırsa, 13-ü 7-yə bölərəm. Qalıq 6 düşər. Sonrat iç M kvadratı üstə gəlinsin 3M, 3M, 3M + 7. Bir ədədin 7-yə böl qalığı tap. 13-ün kvadratı 169 eləyəz. 3-ü vuraram 13-ə, üstünə 7 gələrəm. Və bu həmin ədədi bölərəm 7 qalığı taparam. Bunun başqa yolla da yazmaq olar amma belə də rahat təsdimdə. Bu əliyə 215. 215-i 7-yə böl, qalığı hesabla. O da 214 14-ün içində yerləşə 7, qalıq 1 oləcək də. 214 7-yə tam bölünür, qalıq 1. Yox, burada səhvlik olub. E, 214 də yox, 210-a yeləşə. 210 bölünür də 7-yə. 217-yə bölünür. Qalıq 5 çıxacaq burada. 5-dir. 5 olacaq. 217-yə bölünür, 30, o da qalığı tapırıq 5. Növbət sualımıza baxaq. Bu bizim neçədə neçəni yazdı? 33 yazdıq. 35 işləyəcəm. 35 maraqlı sualdır həqiqətən. Qəşəng sualdır. 35-də deyir n-i m kubuna bölərəm. Qalan qismətdə 2 qalıqda 31 alınar. Burdan gəlin n-i tapaq. n nəyə bərabərdir? 2 vuruqlu m kubu / 31. Bir də nəyə baxırdı? Dedi ki, bölünən, yəni m kubu 31-dən böy olmalıdır. Bizə nəyi soruşur burada? n-in ala biləcəyi ən kiçik qiymət. n-in ala biləcəyi qiymət m-dən asılıdır. m nə qədər kiçik olsa, n də onu alacaq. Amma burada nə fikir veric? M-in yerdə məsələn mən 1 qoysam, 1-in kubu 1 eləyir, 31-dən kiçik olar. Elə dət qoyacağam ki, 31-dən böy olsun. 3 qoysam, 3-ün kubu neçə eləyir? 27 balaca olar. Amma M 4 qoysam, 4-ün kubu eləyir 64. Aha, 64 31-dən böyüdür. M kubun əvəzinə 64 olacaq. 2-ni 64-ə vurub üstünə 31 gələcəyəm. Bu qədər sadə. O da eləyəcək, 108 eləyir 64. də 64-ün üstünə 31 gələcək, 159. Yəni n en, ənçisi 159 ola bilər. N 159-u eləyir. Burda n-in rəqəmlərinin cəmini soruşur. Rəqəmlərin də cəmi 1 + 5 + 9 o da olacaq 15. 15. Növbəti sualımıza baxaq. 37-yə. Bu da məntiq tələb edən sualdır, 37-ci sual. Deməli, burada nə deyəcək? Deyir, belə bir ədədlər verib 58AB, 238CD 4-ə bölünəndə qalıqda qalınır a/5 + a/b / c/d ni bizdən soruşur. Burda nə edəcəyik? Əziz şagirdlər, bu tənlikə kəsrəc verirəm. Bu, kəsrə bu kəsrin böy olması üçün kəsrin sürəti məxrəcindən böy olmalıdır. Yəni yerinə rəqəmlər yazdığınız zaman ona fikir verəcəksiniz. Ədədin 4-ə bölünməsi nədir? Son iki rəqəmi 4-ə bölünməlidir və qalıq 2 alınmalıdır. Onda mən ab sürətlə olduğuna görə A və B yerə maksimum ədədlərlə fikirləşəm və qalıq çıxmamalıdır. 98 4-ə bölünür. Ee, daha dursun. 98. 99 qoysam, orada qalıq alınmalıydı. 99-u götürsəm, 99. 99 olmaz, e, 90. Ən e, belə deyim də 4-ə bölünən ədəd hansıdır? 96-dır. 96-dır. Amma qalıqda qalır. Onu 96 98 götürək də. Hə 98 bölündü. 99-u böləndə qalıqda 3 alınır. Bizə deyir qalınsın. Onda AB-miz 98 ola bilər. Biz maksimum rəqəm fikirləşirik də, onca görə ən böyük rəqəmləri düşünürük. İndi məxrəci fikirləşək. Məxrəci C*D dedi. İndi burada da CD-ni 4-ə böləndə qalıqda 2 alınmalıdır. Amma ən kiçik rəqəmlər düşünmək lazımdır. Məsələn 08 bölünər əslində amma qalıqda qalınlar. Onda 10 götürə bilərəm də 10. CD-n əvəzinə C+D. Da dursa CD, CD 10 ola bilərmi? CD. Ola bilər də, çünki 1 0-dır da ondan kiçik, ondan kiçik 0 0-dır. Məxrəc sıfır ola bilməz. Yəni mən məcburam 10 götürməliyəm. Onu da 4-ə bölütə qalığda qalınır. Yəni ödür bu rəqəmlər. Deməli AB oldu 98. CD oldu 10. Və salam. Mənə deyir a/b-ni tap. a/b eləyir 9/87. Məxrəcə də gəl, 8, 7 gəldi. 1/01 eləyir. 17-ni də birə bölərəm. 17 düşər burda cavab. Belə bu bölmənimizi bitirdik. Sağ olun. Salamat qalın əziz şagirdlər.